sağ ol artık bırak. İnşallah bırak. İşte, şey telefon yanındadır kaka. Mən bir dənə videom var, onu çəkək də. Şöyle bu. Gel çəkək. Mu tutacaq o videom, bir gün bizim videomuz olsun. Tavuklara bakın, çiçi videom. Özürüm. Gel bırak, gel gel fikir verin. Gel gel fikir verin. Devant cette photo d'antan, il n'est pas fou, il y croit, c'est tout. Il la voit partout, il attend debout. Une rose à la main, à part elle, il n'attend rien. Kim de o? Alo? Salam, bəli, bəli, odur. Aha. Ha, bəli, olar, olar. Aha, yaxşı, yaxşı. Tez kanalını yığım. Brat, haradasan? Mənə körpü tərəfdə. Sənə bir dənə şat xəbərim var, əla mükəmməl xəbər. Ha, bilirəm, video partlayıb. Ha, video partlayıb, onu bilirəm, ha. Yo, ondan əlavə qəşək sürprizim var sənə, gəl parka. Ha, yaxşı, gəlirəm, yaxşı. Davay, tez gəl. Necəsən, bırax? Necəsən? Yaxşı. Partlatda video ya. Sən ləhəm bizi danışır. Üstündən istəyib bir dənə şat xəbər, sən cinə. Nə? Reklam şirkətindən zəng gəldi. Sənə sana var kimi. Deyir, reklam. Bu davamı gəlməlidir. Ha, sənə reklam şirkətindən zəng gəldi. Gedək danışaq da onda. Gedək danışaq. Pullarlıq gedir özümüzə kamera alıb. Sənə gedirəm. Rien autour n'a de sens et l'air est lourd. Le regard. Sana akıllıca kameramız oldu. 4K diyor ya. Sana Canon da alacak daha mükemmel. Sağ ol. Kardeş bize bir tane çay verirdiniz. Başka hiç nesi lazım da. Ne su? Bir tane de su. Kola falan. Baba tuş şeydi. Bununla çəkicə vlog çəkəbilərik bundan. Vlog əlavə də bir dənə kanal alsaq əla olar, mükəmməl. Kanal alarıq. Yəni bununla başlayaq. Bununla başlayaq ha. So. Əla olsun. Yaxşı olacaq. Bir reklamdan da pul qaldı. Pisə sözümüzü çək, yeyib bitməsən ha. Pisə. Çay çək gedək. Proses gəlir. Kimdə tanıyırsan bunu məni? Yox. Kimdir? Az gör kimdir. Alo. Salam, bəli, sahili. Aha, aha. Yaxşı, gəlirik. Elə biz də razindəyik, gəlirik, gəlirik. Aha, yaxşı. Kimdir? Yaxşı. Kimdir? Burad, AirPods magazinindən bizə reklam gəldi. AirPods, bir dənə pul maddi yox, amma biz sizə bir dənə AirPods verir, i10-1. AirPods verir bizim reklamımız elə. Getdi, getdi, gəl. Qada, ayqa, bir dəqiq olar. Çay gətirməyəcəyiz, biz tələsirik, gedəsə ol, qədər. Sağ ol. Burad, sən özün danışsa, mən girməyim. Gədə, sən də gədə, burad. Sən də gözlə. Bir də gözlə gəldim. Burda gözlə gəldim. Salam, hoş geldiniz. Əlaqə saxlamışdınız mənə zəngli şəkildə reklam üçün. Hə, Instagramda sizin baxış sayınıza baxmışdıq. Ən çox xoşumuza gəlmişdi. Bizdə belə bir AirPods məhsul var. Bunun reklamı ilə əlaqədar. Sizinlə əlaqə saxladıq ki, bunu reklam edəsiniz öz səhifəmizdə. Və bunun müqabilində də biz sizə bu AirPods-u hədiyə edəcəyik. Bir ədəd, bəli, AirPods-u hədiyə edəcəyik. Oldu, problem yoxdur. Reklamın danışaq necə lazımdır, keçək reklam edəcəyik. İnşallah, inşallah. Mən də sənə bura. Bax, mənə görə necə bir şeydir. Bu idi o, AirPods-umuz da oldu bura. İkimiz hələ baharasıdır, hələ baharasıdır. Aç baxaq. Baba tüşəydi ya.
görə nə qədər davət qısa qoyur. Gəlir ölgənə idi. Bir baxın bu ya. Dam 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 dam. Hadi abrat bu parkta sen yani. Of nega. Ayda. Alo. Aha eşidirəm. Yaxşı, 2 günə səndədir. Oldu, yaxşı. Nə olur? Abrat bu studiyanın pulu var ya. Klip çıxardıram axı, ora pul lazımdır. Mənə nə qədər köməkliyə eləyə bilərsən? Nə qədər lazımdır? 400 manat. Mən də evdə telefona pul yığırdım da bilirsən də almaq üçün. Aha, bildim. 300-400 olmalıdır. Onu mənə ver. Mən klipdən götürdüyüm pulu sənə verərəm borcunu. Yaxşı, şimdi gedim görüm evdə nə qədər var, götürüm gəlirəm. Onda dayan saata baxım. Saat 2 üçün biz də görüşək, gələrsən. Yaxşı, gələrəm. Yaxşı, tamam. Gec getdik. Evə baxdım, 400 manat faydancaq. Elə 400 manat lazım idi qabaq, pul tamamlandı, çox sağ ol. Allah yaxşı. İnşallah klipin pulu çıxsın, klipdən gələcəyəm sponsor orada. Olsa verərsən, klipin də uğurlu olsun. İlk işim də, inşallah tutarlı olar. Klipdən gələn pulu da borcu sayı qaytaracaq, sabah aparım, pulu qaytarım. Soy nə var nə? O keyfin da partladı bu hırlar, trenddəsən. Partlansan, Allah haqqı. Dünən paylaşdım mən, xəbərim yoxdur bura. Ama bir dünən partladı bu hırlar bura, görüşərik. Öpürəm qaqa, çox sağ ol. Var olasan. Ətərsən qaqa, nə var mı ya? Sağ ol, sən ne etsən? İnşallah, yavaş yavaş. Yaxşı oldu, söz zətən, mən klipim partladı be. Ha, bilirəm bura. Tanışlar zətlər o klipdən danışırdı. Doğrudan. Ətəqa. Danışsınlar da. Uğurlar da, Burad. Öpürəm qaqa, öpürəm. Görüşək de işim var. Sağ ol, mən danışaq bir dəfə. Salamatçıq. Gənc telefonu almış. Danış. Ha. Ödənişi eləyər, çəkərik. Davaş. Salamatçıq. Salam eləyəkim, qaqam. Necəsən? Sağ ol. Sən videolarına baxırıq, qaqa. Allahın olsun, çox qəşə videolar çəkirsən. Halalsan, sən uğurla. Bir dənə Allah şəkil çəkdi məzərmanı sən. Olur, olur. Çox sağ olun, özünüz. Gəncəsən. Çox sağ ol, qaqam. Təşəkkür edirəm. Allah razı olsun. Çox sağ ol. Sən olur, razı olur. Siz sağ olun. Sağ olun. Sağ olun. Oy, gör, mən aşıraşıbsan ha. Fanatlarım çoxalır. Əşi, mən aşıraşıb. Sənin pulun qalmışdı mənlə, Allah. Qalmış da verərsən də. Sənin pulu qalmamışam. Boş dedim, qaytarıram. Mən qalmış da verərdim. Yəni də sağ ol da, verdim klipini çəkdim. Klip də maşallah, çıxdı elədi. Yox, yaxşı. İndi nə edəcəyin? Səhər çəkilişlər var. Var, biz gedəcəyik çəkilişlər. Biz deyəndəki kim? Biz uşaqlarla gələcəyik də. Mən gəlməyəcəm, hə? Bir sən necədir? Məndən istifadə eləməyə çalışırsan, belə başa düşün. Hə? Sən, hə, özün partlada bilməm, sən çalışırsan ki, məndən kütlə tutasan, sən də qalxasan. Mən əziyyət çəkdim, qalxdım, sən də əziyyət çəkdik. Yəni, məndən nəsə tutmağa çalışma. Nə danışdınsan, sahib? Mənim şortuma biraz qalxdın da, nə qədər tanınırsansa hal-hazırda, o da mənim şortumadır. Nə deməkdir? Biz sənə bir yerdə başlamışıq sənə. İki videomuz sənə bir yerdə oldu. Bildim, hə, bir yerdə başlamışdı. Bir yerdə nə qədər davam eləmişsə, sənin bu dəqiqə hal-hazırda tanıyanlar... Bu dəqiqə... Telefonu qoy yerə, mənlə danışsan. Bu dəqiqə hal-hazırda sən, mənim tanıyanlar, səni tanıyır. Hal-hazırda keçmişib danmıyor, sağ ol. Sən mənlə bir yerdə partladımsan da. Sənlə bir yerdə partladım. Partladandan sonra mən partladım, sən qaldın, sən də məndən istifadə eləməyə çalışsan. Biz bizdə partlayış qalmamışdı, onu demədim. Mən sənə belə istifadə eləmək qalsa, mən sənə yəni partlayış qalmamışam burada ən çox. Sən gəl burada yəni deyirsən ki, mən sənə partlayış qalmamışam. Kənan, burada sən deyirsən, mən deyirsən yoxdur. Artıq sən öz yol var, mən də öz yolum. Dəqiq. Sən məndən istifadə eləməyə çalışsan. 100%. 100%. Dostun sənər.
Herkesin içinde danlayırsa geçerli sebepler olur danışmayıp susmak için. Elediğin her yaxşılığı yığıp da saxlayırsan içindeki kine yaxşı gününde kusmak için. Necə gecen ağac kalıp işlemek bir günümüz için. Her şey el olacak birazca döz demiştin. Ne oldu canımızı verebilirdi bəs birbirimiz için. Her ne olur olsun dost kalacağımıza söz vermişti. İndi isə birbirimize yad insanları görüşüp danışmak istiyorsan ama dinə bilmirsən. Bəzən olur karda sonunla üzə gəlirsən. Ne inadım ona mən? Mən başım gedib emə. Mən ne inadım? Sen der yeri belirem. Yeah. Bir yolu bir yolu bir yolu. Bir yolu bir yolu bir yolu. Bir yolu bir yolu bir yolu. Yeah. Olmalıdır dost bir yolu. Bir yolu bir yolu bir yolu. Sen öz yolu var, ben söz yoluma. Bir yolu bir yolu. Bir yolu bir yolu bir yolu. Fərqinə var Allah sənin bir dostun olmadı ki söhbət vədə gəlsin Birinci taş demişsin mən taş gəldim Aslında elədi gəlçədə baxam Sənə bir dedim mən təkəm alıb da dostlarım Bunun nə dost olacaq Hamısı gizli videolar çəkən Dostlarım bilmirəm amma qardaşı burdadır. Allah bununla qoxuşsa məni. Hop hop hop. Qaç qaç. Bu pardon çıxdı polis. Ne bileyim ha? Kimdeydi bunlar ha? Yoruldum. Öyle deyim çapacaya bakıştı kardeşim. Olan şeydi.